Tez verilen suallardan da biri budur. Yani masturbasiya, yani insanın cinsi baxımdan özünü təmin eləməsi orqanizmə zərərlidir mi, yoxsa zərərli deyil mi? Cavab verirəm. Yanlış masturbasiya əlbəttə ki, orqanizmə zərərlidir və nəticədə axırda cinsi zəifliyə gətirib çıxarda bilər. Buna kişilər üçün deyək ki, impotensiya və yaxud da qadınlar üçün anorqazmiya və yaxud da kişilər üçün yenidən tez boşalma, qadınlar üçün cinsi zövq ala bilməmə. İlk öncə masturbasiya haqqında danışaq. Masturbasiya nə deməkdir? Masturbasiya insanı kontakt olmadan ilkin cinsi həyata hazırlayan bir faktordur. Yəni bir növ insan yetişkin yaşından, xanımlar deyək ki 11 yaşından, kişilər 13-14 yaşlarında, xanımlarda bu bir qədər tez olur, orqanizmləri ilə tanış olmağa başlayırlar. Bəs indi başlayaq danışmağa ki, hansı masturbasiya doğrudur, hansı masturbasiya yanlışdır. Ümumiyyətlə, masturbasiya o zaman baş verməlidir ki, insanda cinsi, konkret olaraq cinsi arzu yaransın. Yoxsa rastgele bu şeyler olmamalıdır. Rastgele bu şeyler olursa, mən getdim, durdum, başlayayım mən masturbasiya eləməyə, birdən-birə ağlıma nəsə bir fikir gəldi. Və yaxud da durmuşam orada, qoy, indi başlayayım, görüm axırı nə olacaq. Belə şeyler olmamalıdır. Yalnız və yalnız cinsi arzu gəldikdə masturbasiya etmək lazımdır. Bir digəri doğru zaman və məkan seçimidir. Yanlış zaman olanda, adamların evdə çox olduğu vaxtlar və yaxud da ya narahat yer olanda bu narahatçılıq və streslə əsaslatısı olunur və istər-istəməz o insanda həyəcan pozuntusu meydana gəlir, performans pozuntusu meydana gəlir, real partnyordan özünü nümayiş elətdirə bilmir öz performansını və özgüvən aşağı düşür. Bir digər məsələ masturbasiyanın yalnız və yalnız cinsi zövq üçün istifadə olunmasıdır. Amma insanlar bəzən onu yanlış şəkildə də istifadə edir. Məsəl üçün, gərgindir, masturbasiya eləyir, rahatlayır. Əsəbidir, masturbasiya eləyir, rahatlayır. Stres keçirdib, depressiyadadır, masturbasiya eləyir, rahatlayır. Hansısa bir problemini unutmaq istəyir, masturbasiya eləyir, rahatlayır. Bu olmaz. Çünki bu zaman masturbasiya çox pis şeylərlə asasatsa olunur. Hansı ki, bu gələcəkdə cinsi zəifliyə gətirib çıxardır. Bir digər qrupu masturbasiyanın günah olduğunu inanmaq və hər dəfə masturbasiyadan sonra özünü günahkar hiss eləmək də gələcəkdə nədir? Cinsi zəifliyə gətirib çıxarda bilir. Bir digəri masturbasiyanın reallığa uyğun olması ilə əlaqədardır. Yəni biz yalnız və yalnız reallıq çərçivəsində hərəkət eləyə bilərik. Həyatda olması mümkün olmayan şeyləri bunu eləyə bilmərik. Yanlış fantaziyalar qurmaq, həddindən artıq böyük gözləntiləri olmaq bu performansı düşürür. Çünki real elə bir ki, seks bu cür elə bir ki, fantaziyalarla olmur. Bu fantaziyalar indi müxtəlifdir, yəni mən ona dəymək istəmirəm. Bir digəri. Ən əsas məsələ masturbasiyanın eləmə şəklidir. Bu həddindən artıq çox sürətli edilə bilməz, qısa bir müddətdə edilə bilməz. Çünki real partnyorla bunu etmək mümkün deyil. Orada şərtlər başqadır. Sürtünərək, çox güclü sürtünərək, baskılı şəkildə də bunu etmək olmaz. Çünki real partnyorda bu belə deyildir. Quru şəkildə də etmək olmaz. Çünki real partnyorda deyək ki, bu xüsusilə kişilərə aiddir. Real partnyorda cinsi orqan qayğanlaşır və islanır. Çünki o, real şərtə uyğun deyildir. Belə olanda insanda ya gec boşalma mövcud olur, ya tez boşalma meydana gəlir. Titrəşmə də real seksi simvolize eləmir. Bu, xüsusilə qadınlarda vibratordan istifadə edən qadınlara aiddir. Yəni, çünki realda titrəşərək seks deyilən bir anlayış yoxdur. Yəni bu adını saydıqlarım təbii ki nədir? Yanlış masturbasiyadır. Bir digər önəmli məsələlərdən də biri yaşa uyğun olaraq davranmaqdır. 20 yaşında insanın cinsi performansı başqadır, 30 yaşında başqadır, 40 yaşında başqadır, bir 50 yaşında da bir başqadır.
Məsəl üçün 50 yaşında bir kişi və yaxud da bir qadın çalışsa ki, desə ki, yo, mən 20 yaşındakı kimi performans eləyirəm, təbii ki, o istər-istəməz bioloji cəhətdən mümkün deyil və onu eləyə bilməyəcək və bu onu stresə salacaq və nəticədə nədir? Cinsi zəifliyə gətirib çıxardacaq. Və bir digəri də masturbasiya müddətlərini müəyyən dərəcədə uzatmaq lazımdır. Çünki real seks qısa bir müddətdə bitmir. Məsələn, deyək ki, orqazma yaxın olan bir müddətdə insan nə etməlidir? Bir balaca dayanmalı, dərindən nəfəs almalı və yaxud da durub gəzməli, bir müddəti biraz uzatmaq lazımdır. Deyək ki, mən demirəm ki, yarım saat, 40 dəqiqə və ən azından bu 10 dəqiqədən az olmamalıdır. Bu təbii ki, yəni mən sizə izah elədiyim masturbasiya zamanı xüsusi davranışlardır ki, hansı ki bu davranış düzgün yerinə yetirilməyəndə cinsi zəifliyə gətirib çıxardır. Və bir də ən önəmli məsələlərdən biri, heç bir zaman porno film izləyərək masturbasiya etmək olmaz. Çünki porno filmdə siz üçüncü şəxssiz, siz orada olan pozaların hər birini görürsünüz, sağdan, soldan, öndən, hər bir yerdən. O yanlış, necə deyirlər, görsəl, necə deyirlər, bir sizdə fokuslanma yaradır. Ki, sanki real həyatda da belədir. Amma real həyatda siz cinsi əlaqədə olanda faktik olaraq siz çox yer görə bilmirsiniz. Üzü görə bilmirsiniz, sağı görə bilmirsiniz, sol tərəfi yaxşı görə bilmirsiniz. Yəni, orada elə bir görsəl kontakt yoxdur. Ona görə porno filmə baxaraq masturbasiya edən insanlar da həddindən artıq çox gözləntiləri olur. O da real nədir? Cinsi zəifliyə gətirib çıxarda bilər. Yalnız və yalnız zehinsəl özləri real şəkildə fantaziya quraraq masturbasiya etmək daha doğru seçimdir. Təbii ki, mənim bu danışdıqlarım hər kəsə aid deyil. Onda altdan-altdan vurğuluyuram. Burada başqa faktorlar da rol oynayır, cinsi temperament də rol oynayır. Yəni, anadan gəlmə insanın cinsi temperamenti ya olmur, buna aseksual deyirlər, ya zəif olur, ya orta olur, ya güclü olur. Yəni, istisnalar hər zaman vardır. Yəni, mən onu inkar etmirəm. Hər zaman olacaqdır. Amma yenə də deyirəm, istisnalar ümumi nəticələri dəyişmir. Ümumilikdə, yəni elmi tədqiqatlar da göstərir ki, yanlış masturbasiya nəticədə cinsi zəifliyə gətirib çıxardır. Bu qədər.